Salam əziz uşaqlar. Mən bu günkü dərsdə sizə həqiqətlər dərsini izah edəcəm. Diqqətlə qulaq asalım. Ədədlər ailəsi, irrasional ədədlər və onların üzərində əməllər, ədədin modulu, ədədin damə və kəsr hissəsi, ədədin standart şəkli. Bu başlıqlar üzrə dərsimizi izah edəyim. İlk öncə başlayaq. Deməli, uşaqlar, İrrasional ədədlər və onların üzərində əməllər. İrrasional ədədlər dəqiq çox çıxmayan ədədlərdir. Bunların qiyməti təqribi götürülür. Bunu bilirik bu hissəni. Məsələn, kök adda 11 irrasional ədəddir. Amma kök adda 2 irrasional ədəddir. Amma kök adda 16 irrasional ədəd deyil. 16'dan 4 çıxır. Bu, natural ədəddir. İrrasional ədədlər üzərində aşağıda kimi hesablama aparmaq olar. Ədədin tam hissəsini, kəsr hissəsini tapanda və ya başqa bir şey soruşanda mütləq bu hesablama vacibdir. 1-2 köklü ədədi bir kökə gətirmək olduqca önəmlidir. Əks halda cavabı düz alınmayacaq. Bu ədədləri müqayisə edəyin. Bir kökün altına salıb bu şəkildə uşaqlar müqayisə edirik. Bu kök adda 12-yə bərabərdir. Bu biri isə kök adda 18-ə bərabərdir. Şəkildən də yazıdan da göründüyü kimi kök adda 18 kök adda 12-dən nədir? Böyükdür. Digər ikisi də eyni qayda ilə. Daha sonra belə bir misala baxalım uşaqlar. Bu kəsri hesablamaq tələb olunur. Kök adda 32-ni 16 vur 2 yazanda 4 kök adda 2. Bunu kök adda 25 vur 2 yazanda bu olur 5 kök adda 2. Gerisi artıq aydındır. Kök hissələrin, deməli irrasional hissələrin eyni ədəd eləyəndən sonra, eyniləşdirəndən sonra ədədləri üzərində hesablama aparırıq. Bəzi qüvvət düsturları, bunu tez deyib ki, sizin bu yəqin ki, sizə aydındır uşaqlar. Qüvvətləri vuranda toplanırlar, böləndə üstü çıxılır. Qüvvətin qüvvətə yüksəlməsidir bu. Qüvvət üstləri vurulur. Sıfır üstü kəmiyyət 1-ə bərabərdir. A üstü mənfi M, 1 böl A üstü M-ə bərabərdir. Həqiqətən, keyfiyyətli çalışan uşaq sizə, yəni bunu eləməlidir evdə. Nə eləməlidir? Ədədin üstü 0 niyə 1-ə bərabərdir? Mənfi üstü M. Niyə 1 böl A üstü M-ə bərabərdir? Bunu sizin öhdəyinizə bıraxıram. Fikirləşin. Tapa bilməsəniz dərsdə izah edəyərəm. Bu da qüvvətin vurulması və bölünməsidir. Vurulduğu üçün üstü toplanıb, bölündüyü üçün mənfi 2 çıxılır. Çıx 2 yox, çıx mənfi 2. Baxın, bura diqqət edin. 2 üstü 0, ədədin üstü 0 da 1-ə bərabərdir. Amma burada uşaqlar, bu 2 düsturda A 0 ola bilməz. 0-ın üstü mənfi kəmiyyət və yaxud üzəri 0. Deməli, qeyri-müəyyəndir, yəni qiyməti yoxdur. Kök düsturları vuranda kök altında vurulur. Deməli, böləndə bu şəkildə bölünür. A ədədi A kvartı şəklində kökün altına girir. Bunu daha ətraflı deyəcəm. A ədədindən, deməli, n-ci dərəcədən kök altında A üstü M-dən kök alanda A-nın qüvvətində M n-ə bölünür. Amma A, əgər n-ci ədəddirsə A modulda olmalıdır. Bunu mən irəlidə deyəcəm. Sağ tərəfdə də misallardır. Bax, görürsünüz. Bunu əksər uşaqlar bu misalı yazırlar ki, 3-cü dərəcədən kök altında 27 üstüdür. Amma o, f-betsizdir. Bax, görürsünüz mü? Sadə ədədin qüvvəti şəklində yazmaq lazımdır. Həmin ədədi. Ədədin modulu. Ədədin modulu hesablama başlanğıcından, yəni 0 nöqtəsindən ədədə qədər olan məsafədir. Məsələn, uşaqlar, 0-dan 5-ə qədər məsafə nə qədərdir? Götürəyim 5 sm. Və 0-dan mənfi 4-dəki məsafə nə qədərdir? Mənfi 4 sm deyə bilməzsiniz. Elə 4 sm-dir. Yəni, 0-dan mənfi 4 ədədini göstərən nöqtəyə kimi olan məsafə tərifdə də həmin şey deyilir. Yəni, modul hesablama başlanğıcından ədədə qədər olan və yaxud ədədi təsvir edən nöqtəyə qədər olan məsafədir. Əgər A 0-dan böyük bərabərdirsə, modulda A-dan A çıxır. A 0-dan kiçik bərabərsə, qarşısına mənfi atırsan. Mənfini atırıq ki, mənfi ədədin qarşısına mənfi atanda müsbət olsun deyə mənfi atırıq. Deməli, moduldan ifadəni çıxardanda biz modul daxili ifadəni mənfi və müsbət olmasını birinci bilməliyik. Bəzi misallara baxalım uşaqlar. Məsələn, bax, kök adda 5 çıxı ki, təqribən müsbət olduğu üçün özü çıxdı. Bu mənfi olduğu üçün qarşısına mənfi atdım. Deməli, 3 çıxı kök adda 5 çıxdı. Yəni, kök adda 5 çıxı üçün əksi. X 4-6 aralığında olanda x çıxı 2 müsbət, x çıxı 7 mənfi olduğu üçün deməli x çıxı 2-nin özü çıxdı, x çıxı 7-nin isə əksi çıxdı. Şəkildən də
Yəni gördüyünüz kimi. Cüt dərəcəli hesabı köçdən də mənfi çıxa bilməz. Kök altında A kvadratdan həmişə modulda A çıxır uşaqlar. Baxın kök altında 5 çıxışdan modulda kök altında 5 çıxış çıxır. Kök altında 5 çıxışın özündən də 3 çıxış kök altında 5 çıxır. Mən promoya yazmışam çünki burada göstərmişəm mən bunu. Davam edəyin. Ədədin tam və kəsr hissəsi şagirdlər olduqca önəmli vacib bir detaldır bu da. Diqqətlə qulaq asın. Çox düşür bu qəbul imtahanına. Ədədin tam hissəsi ədədə ən yaxın və ondan kiçik olan tam ədəddir. Ədədin özündən tam hissəsini çıxsa, ədədin kəsr hissəsi qalır. 4.3-ə ən yaxın və belə deyə də ədəd oxunda 4.3-dən sonra soldakı tam ədəd 4. Kəsr hissəsi isə 4.4, 0.3. Daha sonra -3.6-dan sonrakı tam əvvəlki tam ədəd -4-dür. Soldakı tam ədəd -4-dür. -3.6-dan -4-ü çıxıram 0.4. Sonra burada da eyni qayda ilə -1 tam hissədir, kəsr hissə oldu 0.3. Şagirdlər, ədədin kəsr hissəsi həmişə 0 ilə 1-in arasında olan kəsr ədəddir. Bu detallara fikir vermək lazımdır. Bax görürsünüzmü 0.3, 0.4 bu ədədlər 0-dan böyük, 1-dən kiçikdir. 0 ola bilər kəsr hissə. Məsələn 10 ədədinin kəsr hissəsi 0-dır. Amma 1 ola bilməz. Kök altında 5-in tam hissəsi 2-dir. Bundan təqribən çıxır 2.2. 2.2 çıxır. Tam hissə 2-dir. Ədədin özündən 2-ni çıxırıq. Lakin irrasional ədədlərdə bu şəkildə də saxlanılır elə. Mənfi kök altında 5-dən də çıxır. Mənfi 2.3. Tam hissəsi olur -3. Mənfi kök altında 5 çıx. -3 bərabərdir 3 çıx kök altında 5. Amma mən sizə deyim ki uşaqlar, kəsr hissəni 1 saniyənin içində tapa bilərsiniz tez bazar. Necə olacaq bu? Kök altında 5 çıx 2 təqribən baxın 0 ilə 1-in arasındadır. 3 çıx kök altında 5 də təqribən 0 ilə 1-in arasındadır. Əgər ədədin özündə kök altında 5 varsa, kəsr hissənin içində də olacaq. Mənfi kök altında 5 varsa, kəsr hissənin içində də olacaq mənfi kök altında 5. Sadəcə düşünmək lazımdır. Bunun sağına hansı mənfi ədədir və yaxud bunun qarşısına hansı müsbət ədədi atmaq lazımdır ki, təqribi cavab 0 ilə 1-in arasında düşsün. 0 ilə 1-in arasına düşsün. Məsələn, avtomatik baxın, yazıram bura -20 çıxılsın kök altında fərz eləyək ki, 80 məsəl üçün. Bax uşaqlar, -20 lazımdır. İmini kəsr hissədə lazımdır. Mənfi kök altında 80-in qabağına mən 9 atmalıyam. 9 çıx kök altında 80 bunun kəsr hissəsidir. Yalnız içərisində mənfi kök altında 80 olan ədədlərin qarşısına 9-u atmalısan ki, bu şərti ödəsin. 0, 0-dan böyük, 1-dən kiçik. Mənfi 20-nin yerinə 100 də yazsan fərq eləmir. Tam hissə dəyişir, amma kəsr hissə həmişə 9 çıx kök altında 80-dir. Sizə sual düşsə ki, A həqiqə ədəddir, A rasional ədəddir daha doğrusu. A çıxılsın kök altında 40-ın kəsr hissəsini tap. A-ya baxmadan birbaşa kök altında 40-ın qarşısına atmalısınız 7. 7 çıxılsın kök altında 40. Ədədin nə idi? Ədədin kəsr hissəsidir. Daha sonra burada da eləncəyik. 4 çıx kök altında 11 təqribən 0 ilə 1-in arasında olduğuna görə elə ədədin kəsr hissəsi özünə bərabərdir. Deməli tam hissəsi 0-dır. Qısa yolu izah elədim. Daha sonra ədədin standart şəkli nədir uşaqlar? A vur 10 üstü M şəklində ədəddir. Yalnız burada A 1 ilə 10-un arasında olmalıdır. Bu olduqca önəmlidir. M isə bu ədədin tərtibidir. Məsələn, bu ədədin standart şəkildə göstərəyin. Uşaqlar, burada 132-dən vergülü bura atıram. Bax, görürsünüz. Çünki bu ədəd, bu şərti ödəyir. Görürsünüzmü? Vergülü bura düşəndən sonra sonrakı rəqəmləri sayırsınız. 1, 2, 3, 4, 5, 6, 7, 8. Yazırsan, vurulsun 10 üstü 8. Belə bir sual qurmuşam. Bu mənim öz sualımdır. Sıfırların sayı bilinmir. Tərtibi 9 olan standart ədəddirsə, buradakı sıfırların sayını tapın. Əvvəli 7-10-dakı olacaq. Əlbəttə ki, bunun. Tərtibin 9 vermişəmsə, bu şəkildə olduğu halda, deməli, buradakı 0-ın biri bu vergülün ləğvinə gedir, ləğv olunmasına, yerdə qalır 8 dənə 0. Bəli, burada cavab 8 dənədir. Amma mən sizə birini dedim, sizin o barədə bəlkə də anlayışınız yoxdur. Bəs bu ədədi necə göstərmək olar standart şəkildə? Təəssüflər olsun ki, bizim hazırlıq test bankı bir qədər bu barədə çox da kənara çıxmayıb. Yəni, məsələn, belə bir ədədi də 735 standart şəkildə yazılmasını sual kimi verə bilərdim. Şagirdlər, baxın, əvvələ bu düşəcək. 7.135. Olduqca sadədir, qorxub eləməyin. Yəni, vergül bura düşəndə
İki virgülün arasında neçə ədəd var? 1, 2, 3, 4, 5, 6, 7. Vurulsun 10 üstünde mənfi 7. Gördünüz mü? Bu qədər sadə. Qarşılığı tərs ədədlər hasılı birə bərabər olan ədədlərdir. Bu şəkildə də ola bilər, belə də ola bilər, bir də irrasional şəkildə də ola bilər. Hər ikisini bir-birinə vuranda deməli qarşılıqlı tərs ədəd, yəni bir alınmalıdır. Bir alınırsa cavabda biz bu ədədlərə deyirik qarşılıqlı tərs ədədlər.